teşkil oluyor tabii. Bugün Ali Məhkəmədə Salih Rüstəmli, Aqil Məhərrəmli, Babək Həsənovun nəhayət sonuncu instansiyada işinə baxıldı. Bu işlə bağlı Azərbaycan ictimaiyyəti məlumatlıdır. Bilirsiniz ki, əslində bu cinayət işi hüquq adına ləkədir. Bugün Ali Məhkəmədə ittihamları demək olar ki, olduğu kimi saxladı. Salih Rüstəmlinin üzərindəki narkotika satışını götürsə də, amma 7 il 1 ay müddətinə azadlıqdan məhrum etmə cəzasını olduğu kimi saxladı. Babək Həsənli və Aqil Əli Məhərrəmin də cəzası olduğu kimi saxlanıldı və bu məhkəmə tamaşası başa çatdı. Azərbaycanda məhkəmələr çoxdandır. Repressiya aparatının bir hissəsidir. Amma bu iş sadəcə repressiya deyil. Bu iş göstərdi ki, ümumiyyətlə Azərbaycanda ədalət mühakiməsi, məhkəmə yoxdur. Çünki heç bir cinayət tərkibindən söhbət getmir. Bu adamlara ittiham irəli sürülüb, çirkli pulların yuyulması, qanunsuz sahibkarlıq. Aqil Əli Məhərrəm və Babək Həsənov ümumiyyətlə sahibkar deyirlər, sahibkarlıqla məşğul deyirlər, pul qazanmayıblar. Sahibkarlıq yoxdursa, qazanc yoxdursa, çirkli pulların yuyulması yoxdursa, necə bir ittiham irəli sürülə bilər? Salih Rüstəmli isə sahibkarlıqla məşğuldur, Rusiyada məşğuldur. Heç bir hüquq mühafizə orqanının, Salih Rüstəmlinin biznesinə iradı yoxdur. Onun sahibkarlığı qanunun sahibkarlığıdır. Və o nəinki qazancı əldə etməyib, öz halal qazancından Azərbaycandakı siyasi məhbuslara kömək edib. Öz qazancından kömək edib və digər dostları ilə birlikdə təqribən 2000 dollar xüsus açılmış hesaba pul toplanılıb, o göndərilib siyasi məhbus ailələrinə. Bu bir absurddur, amma mənasız absurd deyil. Bu məhkəmə hökmü Azərbaycan hakimiyyətinin, bu rejimin ilk növbədə Qarabağa, Qarabağ döyüşçülərinə, bütövüşdə vətənpərvərliyə münasibətidir. Çünki hal-hazırda məhkum olunan 3 nəfərdən ikisi Qarabağ uğrunda savaşın adlı-sanlı nümayəndələridir. Salih Rüstəmli Başkənd əməliyyatının əsas təşkilatçısı olub, məhz onun hesabına biz o az sayılı qələbələrdən birini əldə etmişik. Babək Həsənli 2 dəfə ağır yaralanıb, amma döyüşləri tərk eləməyib, illərlə savaşıb Azərbaycan torpaqları uğrunda. Bugün Azərbaycan hakimiyyəti onlara divan tutmaqla Qarabağa da, Qarabağ qazilərinə də münasibətini ortaya qoyur. Bu məhkəmə Azərbaycan xalq cəbhəsinə münasibəti ortaya qoyur. Müxalifətə münasibəti ortaya qoyur. Çünki burada hakimiyyəti bu həddə qədər özündən çıxaran həmin şəxslərin məhz xalq cəbhəsinə və onun siyasi məhbuslarına kömək etməsidir. Təsəvvür eləyin, adamlar nə qədər acıqlanıb, acıqdan ağıllarını itiriblərsə, Salih Rüstəmlinin atasının 55-ci ildə tikdirdiyi ata evini də müsadirə ediblər. Qardaşının, bacısının, qardaş uşaqlarının, bacısı uşaqlarının evlərini, torpaq sahələrini müsadirə ediblər. Hansı ki, qanun birbaşa göstərir ki, yalnız cinayətkar üsullarla əldə olunmuş vəsait müsadirə oluna bilər. Amma bu heç nə əldə eləməyib ki, bu olanını başqalarına paylayıb. Ona görə də bax, burada xalq cəbhəsinə, müxalifətə, düşməncəsinə münasibət ortaya çıxır ki, bu adamlar göstərirlər ki, əgər müxalifətə hansısa siyasi məhbuslara kömək varsa, biz bunu düşmənçilik kimi qəbul edirik. Bu məhkəmə hakimiyyəti
İlham Əliyevin son bir ildə başlattığı məhkəmə islahatları ilə bağlı söhbətin söhbətdən, həm də mənasız söhbətdən başqa bir şey olmadığını ortaya qoydu. Birinci instansiyada Ağır Cinayətlər Məhkəməsi, ardınca Apellyasiya Məhkəməsi, indi Ali Məhkəmə. Bu absurdu olduğu kimi saxlayıblar. Mən məhkəmədə oturanda oradan hakimin başının üzərindəki şüarı oxuyurdum. Ədalət mühakiməsi dövlətin əsasıdır. Necə bunu utanmadan başlarının üzərinə asırlar oradan? Hanı ədalət mühakiməsi Azərbaycanda? Vəkillər, mən burada fürsətdən istifadə edib təşəkkür eləmək istəyirəm hörmətli vəkillərə. Fəxrəddin Mehdiyev, Məhruz Bayramov, Cavad Cavadov, bugünkü iclasda iştirak eləmirdi Aqil Layıc. Necə fundamental şəkildə, ciddi hüquqi əsaslarla sübut edirlər ki, ortada cinayət tərkibi yoxdur, cinayət əməli yoxdur. Bu adamlar əslində nümunə olas adamlardır. Bu adamlar həm vətənpərvərliyinə görə, Qarabağa münasibətinə görə, həm də ədalətinə münasibətinə görə, haqsız yerə həbs olunan insanlara boğazından kəsib kömək elədiyinə görə Azərbaycan cəmiyyəti üçün nümunə olan insanlardır. Amma bu insanları şərriyiblər, həbs eləyiblər və bu həbsləri ədalət mühakiməsi adından həyata keçirdirlər. Azərbaycanda bütün proses başa çatdı, artıq Avropa məhkəməsinə gediləcək, bizim mübarizəmiz davam eləyəcək, amma Azərbaycan cəmiyyəti aldanmamalıdır. Ölkədə heç bir ədalət mühakiməsi, məhkəmə islahatı həyata keçirilmir. Ölkədə məhkəmə hakimiyyəti yoxdur. Məhkəmələr Azərbaycandakı rejimin repressiya alətidir. Ona görə də biz əldən çıxmış dövlətimizi qaytarmaq üçün çalışmalıyıq. Təkcə bu məhbusların azad edilməsi üçün yox, həm də artıq bizim əlimizdən alınmış dövləti qaytarmaq üçün hamılıqla mübarizə aparmalıyıq. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Yəni keçim o tərəfə, bu günləkəndə bir... Thank you.